Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun, mən Əli müəllim. Biz artıq məntiqdən demək olar ki, proqramın yarısı keçib bitirmişik. Yəni məntiq mövzuları demək olar ki, artıq yarısını tamamlamışıq və inanıram ki, artıq bəzi tələbələrin əvvəlki mövzuları yadından çıxıb. Ona görə də qərara gəlmişdim ki, tələbələr üçün təkrar mahiyyətində bir 30 suallıq onlayn sınaq keçirim və çox sağ olun ki, sınağı işlədiniz və bəzi tələbələrin balları yaxşı oldu, yaxşı yazdılar, bəzi tələbələrin isə balları biraz az oldu, çox sadə və kobud səhvlər elədilər bəzi suallar üzərində və ona görə də bu izaha axıra kimi baxın ki, o alınmayan sualların və səhv yazılan sualların cavabları hamısını biləsiniz. Və qeyd edim ki, bu suallar tam qəbul səviyyəsində olan suallardır, yəni lazımlı suallardır. Çətin gələ bilər sizə bəzi suallar, amma onların da əslində həlləri o qədər sadədir ki, bu izaha baxanda da o sadə sualların da necə həll olunduğunu və necə qısa həllərin olduğunu biləcəksiniz. İndi götürək baxın, birinci sualdan başlayaq. Bu sual uzun sual oxşasa da, əslində bunun çox sadə həlli var. Adi şifrə sualıdır və deyir ki, bu sualın cavabını tap. Yazıb bura, mən onlar onu səsləyir, yazıb Rokatami. Onlar səni gözləyir, Robekarma. Mən onları səsləyirəm, Abetami. Onlar bizi gözləyir, Romu Karma. Mən səni gözləyirəm, sual. Variantları yazılıb. Robe, Mutami, Rokarma, Rokarmaka, Rokakarma, Abekarma. Çox maraqlı sözlərdir. Bəs yaxşı, bu necə həll edə bilərik? Biz artıq bilirik ki, burada hər hansısa bir söz qarşısındakı hərflərdən hər hansısa birinə uyğun olmalıdır. İndi baxıram ki, məndə burada, burada və burada ortaq sözlər hansılardır? Baxıram, hər üçündə onlar sözü var. Onlar sözü. Baxıram, qarşısındakı kodlarda hər üçündə hansı hissə ortaqdır? Baxıram, ro ortaqdır. Ro var, ro və ro. Burada mənim məlum olur ki, artıq onlar sözünün şifrəsi ro olmuş oldu. Onlar bizdə ro oldusa, onda bizdə burada onlar sözü olmadığından bu qarşısında şifrədə ro olmalıdır. Çünki artıq ro onların şifrəsidir. Düzdür, ro olmalı deyilsə, baxıram, A bəndində ro var. D bəndində ro var, B bəndində də var, E-də də var. Deməli, bunlar hamısı səhvdir. C bəndində ro olmadığından sualın cavabı olur C bəndi. Görsünüz, əslində uzun həllidir gedə bilər. Burada hamısını tapmaq olar bir-bir. Amma mənasız da bizə burada cavab tapmaq lazımdırsa, mən cavabı tapdım. Cavab oldu C bəndi. Bu sualı bildiksə, keçirəm növbəti sual 2-yə riyazi əməllərlə bağlı bir sualdır. Gəlin bunu işləyək. Həmişə bu tip testləri işləmək üçün ən birinci baxılmalıdır ən içərdəki mötərizəyə. Baxıram, ən içərdəki mötərizə budur. Düzdür, üç bucağın sağında 3 var. Qoyuram burada yerinə. Üç bucağın sağında 3-dür, üç bucağın sağında 5-dir. Deməli, B-nin qiyməti 3 olmalıdır. B-nin qiyməti 3, bu 3 dənə şərtdə yoxlanmalıdır. Baxıram, bura 3 sıfırdan böyükdür, bərabərdir, yox. Bura həll olunmayacaq. 3 sıfırdan kiçikdir, yox. Burada həll olmayacaq, amma 3 sıfırdan böyükdür. Hə. Onda baxın, bu hissə həll olunmalıdır. B-nin yerinə 3 qoyuram. 3 bölək 3 çıxaq 2. Yazıram 3 bölək 3 çıxaq 2. Yəni, mənfi 1. Düzdür. Deməli, nə oldu? Bu 3 bucaq 3-ün qiyməti oldu mənfi 1. Bunun qiyməti mənfi 1-dirsə, mən burada buranı silib, yerinə yaza bilərəm mənfi 1-i. Düzdür. Hər şeyi buradan sildim. Bir dənə dedim ki, aşağıdakı 3 bucaq 3-ün qiyməti olduğu mənfi 1. Məndə bura mənfi 1-dir. Bunu tapdıq. Bu mənfi 1-dirsə, yenə baxıram bu mötərizəyə. 3 bucağın sağında mənfi 1 var. 3 bucaq məndə burdadır. 3 bucağın sağında mənfi 1-dir. 3 bucağın sağında B-dir. Onda B olmalıdır mənfi 1. B məndə mənfi 1 olsa, baxıram şərtlərə. Mənfi 1 sıfırdan böyükdür. Yox, bura həll olunmayacaq. Mənfi 1 sıfıra bərabərdir. Yox, bu da həll olmayacaq. Amma mənfi 1 sıfırdan kiçikdir. Hə. Bura həll olmalıdır. Yazıram, mənfi 1-in kvadratı çıx 1. Yəni, mənfi 1-in kvadratı 10-sa 1-dir. 1-dən 1 çıxanda 0 eləyər. Deməli, nə oldu? Bu ifadənin qiyməti oldu 0. Onda mən burada, baxın, bu bütün buranı yerinə yaza bilərəm. Nəyi? 0-ı. Yəni, alındı 3 bucaq, sağında 0 alındı, düzdür. Hər şeyi buradan sildi yenə. Gəldi artıq ən son etapa. Baxıram ki, üst bucağın sağında 0-dır, onda B-nin yerinə mən 0-ı qoyacam. 0-0-dan böyük deyil, səhvdir. 0-0-a bərabərdir, hə, doğrudur. 0-0-dan kiçik deyil, səhvdir. Bir dənə hə olan işləyirəm. Yazıram, 3 bul olsun, 0 üstəqəl 7. Yəni, 3-0-0 üstəqəl 7.
Elə 7'ye beraberdi. 7 mende oldu buranın kıymeti. Mən buradan gelmişim. Buranın bütün kıymeti oldu. Elə özü 7. Yəni etap həllədim. Sualın cevabı sonda 7 olmuş oldu. Bunu bildiksə sual 3. Bu da şəklin analizine bağlı bir sualdır. Şəkillər verilib, nöqtələr verilib. Deyir ki, bu analiz elə və tap gör hansı variant doğrudur. Burada baxılmalıdır ki, hansı nöqtə hansı figurların içərisindədir. Baxıram ki, bu nöqtə dairə ilə nəyin içindədir? 5 bucağının. Düzdür. Bu nöqtənin üst bucağına kvadrat adəti yoxdur. Onda bu nöqtənin figurları nə olmalıdır? Olmalıdır üst bucaq. Üst bucaq yox. Üst bucaq nə idi? Dairə və 5 bucaqlı. Çünki bu nöqtə bizdə nəyin içindədir? Dairə ilə 5 bucağının. O nöqtənin yerini tapdıq. Onu tapdıqsa, gəlirəm o biri nöqtəyə, olsun bu nöqtə. Bəs bu nöqtə nəyin içərisindədir? Baxıram, 3 bucağın və 5 bucağın. Orta nöqtənin dairə ilə kvadrat adədi yoxdur. Onda orta nöqtənin figurları 3 bucaqla olmalıdır nə? 5 bucaq. Bunu da tapdıq. Gəldik son nöqtəyə. O nöqtədə bizdə. Baxın, bu nöqtədir. Bu nöqtə. Bəs bu nöqtə hansı figurların içərisindədir? Baxıram, 3 bucağın, 5 bucağın və kvadratın. Düzdür. Artıq həmən axırıncı nöqtəmiz bu 3 dənə figurun içərisindədir. Bunları tapdıq. İndi deyir ki, buna uyğun hansı cavab alınmalıdır? Gəlin, mən isə cavabın hansı ola biləcəyini deyim. Diqqətlə fikir verin. Mənim cavabım D bəndə olmaz. Çünki məndə əgər üst bucaqla kvadrat bir nöqtədə kəsikibsə, düzdür. Baxıram ki, D bəndə üst bucaqla kvadrat kəsikməyib. Onun üçün D bəndi səhvdir. Y bəndində üst bucaqla 4 bucaq kəsikməyib. Səhvdir. Sonra baxıram B bəndində kvadratla 3 bucaq kəsikməyib. Bunlar səhvdirlər. Baxıram C bəndinə ki, mənim C bəndim doğru ola bilərmi? C bəndi səhvdir. Çünki baxın diqqətlə bu hissəyə, çünki çox maraqlıdır bu hissəsi. Dairə 5 bucaq. Onlar kəsişə bilər, baxın burada. Bununla razıyam, bu doğrudur. Bu düz ola bilər. Amma bizdə ödəməlidir 3 bucaqla 5 bucağın kəsişdiyi hissə. Məndə 5 bucaqla 3 bucaq, fikir verin, kəsikirlər kvadratın içərisində. Tək ağırlıqda kəsikmirlər kvadrat olmadan. Onun üçün C bəndində səhvdir. Diqqətlə baxın A bəndinə. A bəndi tam doğrudur. Kəsikməlidir 3 bucaqla, kəsikməlidir yumru ilə 5 bucaq. Nöqtəni qoysam bura, yumru ilə 5 bucaq kəsikirlər. Kəsikməlidir 3 bucaqla 5 bucaq. Nöqtəni mən qoysam bura, kəsikirik 3 bucaq və 5 bucaq. Kəsikməlidir 3 bucaq, 5 bucaq və kvadrat. Nöqtəni mən qoysam, baxın, bu hissəyə hamısı bir nöqtədə kəsikirlər. Yəni, hər şey doğrudur, bir dənə ödəyən A bəndi var. Onunsa da B, D, Y, C səhv idi, bir dənə A bəndi qalırdı da yerdə. Bunu bildiksə, gəlim növbəti qeyri-aşıq aparatla. Diqqətlə qulaq asın, 17 ilə 19-un cəmindən alınır 36. Mən həmən 3-ü 6-ya vursam, alınır 18. Eyni qaydada bu 21 ilə bu 21 ilə 6-nın cəmindən alınır 24, 2-ni 7-yə vursam 14 eləyər. 17 və 6-nın cəmindən alınır 23, 2-ni vursam 3-ə 6 eləyər. İndi ən sonda 9 ilə 14-ün cəmindən alınır 23. Təzədən qayıdaq bayaq hissəyə. Çıxdı oradan. Aha, alınır 23. İndi 2-ni 3-ə vursam olur 6. Görsünüz, deməli nədir məsələ burada? 9 və 14-ün cəmindən alındı 23 və mən də 2-ni 3-ə vurdum. Eyni qayıtda alındı 6. Deməli, sualın cavabı Y bəndi olmuş olacaq. Bunu bildik. Sual növbəti 5-ci. Müxtəlif figurlar verilib, deyir ki, sualları tap. Baxıram ki, bununla, bu ikisindən həm yuxarı, həm aşağı alınıb. Eyni qayıtda baxıram ki, bu ikisindən həm yuxarı, həm aşağı alınıb. Diqqətlə fikir verin, indi birinci hissəyə. Mən dedim ki, bu ikisindən alındı yuxarı. Necə alına bilər? Baxın, bu kvadrat verildi çöldə, yumru verildi daxilində. Düzdür. Sonra baxıram ki, bu ikisindən yuxarıdakı alınıb. Baxıram ki, burada birinci verilən var, bu verilib çöl hissədə, üst bucaq verilib onun daxilində. Düzdür. İndi baxıram ki,
Bu sualın cevabı mütləq olmalıdır A bəndi. Çünki sualın cevabı A bəndi olmalıdır ki, əvvəlcə baxın bu yumru ilə üç bucaq və qara verilsin, baxın bu çöl hissədə bu kvadrat verilsin içərdə kiçik formada. Hər şey doğrudur. A bəndi hələ ki ödüyür. Bəs aşağı necə alınmalıdır onu deyəcəyim sizə. Aşağı isə birincinin əksidir. Yəni bu ikisindən aşağı alınması üçün indi əvvəlcə dairə verilməlidir çöldə, kvadrat olmalıdır içərdə. Yenə bu ikisindən aşağı alınması üçün yenə sadəcə üç bucaq verilməlidir çöldə, bu verilməlidir içəri hissədə. Düzdür. İndi yenə A bəndi sualın cavabı olmalıdır ki. Bizdə bu kvadrat burada verilsə və yumru üç bucaq qara yumru yazılsa, kvadrat verilməlidir. Baxın, çöl hissədə burada verilən dairə olmalıdır içərdə. Yəni, hər şey doğrudur. Sualın cavabı olur nə? A, bəndi. Baxsaq, B, C, D, Y. Onsa səhv variant kimi çıxır. Bir dənə A bəndi yerdə qalır. Bunu bildiksə, gəldik sual 6-ya. Adi ardıcıllıq sualıdır. Baxıram ki, burada bütün əməllər, bütün əməliyyatlar səhv çıxır bir əməliyyatdan başqa. Bunu tərs çevirirəm. 13-ün tərsi 31-dir. 73-ün tərsi 37-dir. Sonra 41-dir. 43-dür. 47-dir. 53-dür. 59-dur. Mən bunların hamısını tərs düzdüm. Razıyam. Tərs düzdüm hamısını. Amma bir fərqi var. Tərs düzməni düzdüm. Baxıram ki, bu ardıcıllıqlar hamısı sadə ədədlər ardıcıllığıdır. Təzədən deyirəm, bu ardıcıllıq sadə ədədlər ardıcıllığıdır. Yəni ki, bu ədədlər hamı sadə ədədlərdir. Onda baxıram ki, 59-dan sonra hansı sadə ədəd gəlir? Ümumiyyətlə, sadə ədəd nə deməkdir? 1-ə və özünə bölün ədəd. Baxıram, 59-dan sonra gəlməlidir 61 sadə ədəd kimi. Düzdür. Onda 61-in tərsi nə olmalıdır? 16 olmalıdır ki, bu tərsindən alınsın 61. O da bir dənə C bəndində var. Sualın cavabı oldu C bəndi. Yəni bu da sadə sual idi. Sadəcə özüm biraz gözlətdim ki, siz də düşünəsiniz bu sualın cavabını və artıq inanıram ki, hamı mən bu 61-i deməmiş cavabı tapdınız. Bunu bildiksə, növbəti 7-ci sual şəkillərlə bağlı bir sualdır. Diqqətlə fikir verin. Əvvəlcə. Neyin edirik? Baxın, bu figur ki var. Bu figur. Bunu fırladıram. Saatin istiqamətində 90 dərəcə alınır, baxın, bu figur. Bir dənə fərqi var ki, bu qara ilə ağ yer dəyişməlidir. Bu qara burada ağ olur, bu ağ burada qara olur. Tərzən deyirəm bu hissəni, sonra əvvəlki bilməmişsiniz. Dedim ki, bu verilən figur ki var, bunu 90 dərəcə saat istiqamətində fırladırıq. Və bir dənə fərqi var ki, bu qara isə burada olur ağ, bu ağ isə burada olur qara. Düzdür. Sonra yenə bu verilən figuru yenə 90 dərəcə fırladırıq saatin istiqamətində alınır bu figur. Yenə bir dənə fərqi var ki, bu ağ yuxarı çıxanda olmalıdır qara, bu qara da olmalıdır ağ. İndi yenə mən bu verilən üçüncü figuru 90 dərəcə saat istiqamətində fırlatsam, mən də alınmalıdır belə bir dənə figur. Buradan çəkirəm. Aşağı hissə belə olur. Əyri ox şərəsi. Bu qayda olur və ortada belə bir hiss olur. O, yəni, yaxşı çəkək. Çünki yaxşı görsəməyə bilərsə. İndi yaxşı oldu. Və bu hissə olmalıdır mütləq qara. Sağ hissə olmalıdır ağ. Çünki dediyək ki, qara və ağ yer dəyişməlidir. Bizim bu figurumuz 90 dərəcə fırlananda bu qara hissə sağ tərəfə düşür. Amma əks çevrilməlidir deyə alınmalıdır. Belə bir dənə cavab. Baxıram, o cavab bizim hansı variantımızda var? O cavab təbii ki, bizim bir dənə variantımızda var. O sualında cavabı olmalıdır elə B bəndinin özü. Bunu bildiksə, keçirəm növbət suala. Gəldim sual 8-ə. Diqqətlə fikir verin, çox maraqlı bir sualdır. Deməli, nə olmalıdır burada? Rebus sualıdır. Rebuslarla bağlı bir sualdır və hər qəbula bu suallar düşür. Deyir ki, sualın nə olduğunu tap. Bunu həll eləmək üçün mən istəyirəm, bunlara baxım üzbəüz formada. Buna baxıram bu qaydada. 2 ilə 1-in cəmi neçə eləyir? 3. Mən həmən 3-ü 2-yə vursam, buradakı 6 eləyər. Sonra baxıram bu cür. 3 ilə 1-in cəmi 4 eləyir. Mən həmən 4-ü 2-yə vursam, alınlar. Buradakı 8.
Sonra baxıram bu qaydada. Bu 4 ilə 0-ın cəmi 4 edir. Həmən 4-ü mən 2-yə vursam yenə burdakı 8 alınar. İndi baxıram bu formada bura. 5 ilə 2-nin cəmindən 7 alınır. 7-ni 2-yə vursam olur 14. Deməli nə olmalıdır? Sualın cavabı olmalıdır 14. Yəni B bəndi. Görürsünüz, yenə də çətin deyil sualı. Düşünüb tapa bilərdiniz. Həllinin cavabı oldu nə? B bəndi. Bunu bildiksə növbəti sual şifrə ilə bağlı bir sualdır. Deyir ki, sual üstə gəldi. Toxron bərabərdir yoldaş. Bu tapmaq üçün əvvəlcə baxmalıyıq ki, hansı hərfin şifrəsi nədir? Gəlin, baxdırım, niyə başlayacaq bu tapmağa? Mən demişdim ki, bu tapmaq üçün qısa yollar var. Qısa yollardan biri də budur. Deməli, nədir üsul? Baxıram elə mənim ikinci sütunuma. A, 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 O. Düzdür. Baxıram ikinci sütuna. 1, 1, 1, 0, 1. Deməli, nə olmalıdır? Afrodik məlum olur ki, A-lar məndə oldu 1. A-nı 1 tapdımsa, harada A var 1 yazıram. Baxın, harada A var 1 yazdım. Burada da A, burada 1 yazdım. Düzdür mü? Bu O məndə olmalıdır. Nə? 0. Çünki təkdir. O 0-dırsa, harada O var 0 yazdım. Harada O var 0-lar düzdür. İndi O-lar 0-dırsa, O-lar 0-dırsa. Baxıram elə mən bir dənə bu hissəyə. İçində 2 dənə 0 var. Elə quruluş məndə nə Natxonda, Yaşxanda, Şad yolda, Tarxanda yoxdur. İçində 2 dənə 0 məndə bu hissədir. Düzdür. Onda deməli T olmalıdır 6, X olmalıdır 3, R olmalıdır 5, N olmalıdır 2. Bu tapdıqsa, harada N var 2 yazıram, əvvəlcə harada N var 2-lər yazıram ki, sonra aləm bir-birinə dəyməsin. Harada R var 5 yazıram. Harada R var 5 yazıram, bu R-də olmalıdır 5. Bu R-də 5 oldu, əla. Harada X var 3 yazıram, X-larım oldu nə? 3, x, 3, x, 3. Əla. Bu x da 3'dür. Və harada t var 6 yazıram. T'lərə də yazıram 6'ları. T 6, əla. Sonra baxıram ki, sonluğu bitsin 312 ilə. Yaşxanda olduğu kimi. Sonluğu 312 ilə bitən məndə hansı hissədir? Məndə, baxın, bu hissədir. 914, 312. Onda y olmalıdır. 9, Ş olmalıdır 4. Ş 4-dürsə bu da 4-dür. O Ş 4-dürsə bu Ş da 4-dür. Və Y 9-dürsə bu Y da 9-dür. Və bu Y da 9-dür. Bir dənə qaldı 2 dənə D. Açıq adı məlumdur ki, həmən D-lər də məndə olmalıdır nə? Təbii ki, 8. D də oldu 8. Bir də qaldı L. L də təbii ki, axıra baxıram. 7 var, L oldu 7. Hər şey qaydasındadır. Hər şey qaydı. Hamısını tapdıq. Düzdür. İndi baxıram ki. Məndə yazılıb sual üstə gəl. Torx, xon, bərabərdir yoldaşa. Düzdür. İndi sualın şifrəsi üstə gəl bu ədəd. Mənə verdi 907814-ü. Onda mən sual tapmaq üçün 917814-dən çıxa bilərəm. 603502-ni. Çıxanda alınır 2, 1, 3, 4, 0, 3. Düzdür. Belə bir kod alınırsa 3, 0, 4, 3, 1, 2. Buradan yazıram 3, 0, 4, 3, 1, 2. Baxıram 3 məndə nədir? 3 məndə x-dir. 3-ə yazdım x-ə. 0 məndə nədir? 0 məndə o-dur. Yazdım o-nu. 4 ş-dır. Yazdım ş-nı. 3 x-dir. Bayaq dedik. 1 A-dır, yazdım A-nı, 2 N-dir, yazdım N-i. Nə alındı? Alındı Xoşxan. Deməli, sualın cavabı olmalıdır nə? Sualın cavabı olmalıdır Xoşxan. Yəni, sual yerində Xoşxan olmalıdır ki, Xoşxan üstə gəl Toxron, cavab olsun yoldaş. Sualın cavabı D bəndi olacaq. Bunu bildiksə, gəldim növbəti suala. Bu da riyazi əməllərlə bağlı bir sualdır. Gəlin, bunu həll edək. Qoyuram yerinə nə varsa... Kvadratın solunda 4-dür. Solunda A-dırsa A-nın yerinə 4 qoydum. Sağında 6-dır. Sağında B-dirsə B-nin yerinə 6-nı qoydum. Yəni A-ya 4, B-ya 6-nı qoydum. Bu sözü qısası. Onda bu B-ya da 6-nı qoyuram. Çünki B 6-dır. A-ya 4, B-ya 6-nı qoydum. Bu A-da 4-ü yazdım. Yəni alındı nə? Alındı 4 kvadrat 6 bərabərdir. 3 vur 6, 18 çıxılsın.
4 kvadrat 6 çıxılsın 4. Düzdür. İndi bu sadeləşdirmək üçün sizin daha rahat tapmağınız üçün burada yazıram ki 4 kvadrat 6 bərabərdir x-a. Bunu bu qədərdə yazdım. Onda mən həm bunu yerinə, həm də bunu yenə x yaza bilərəm. Yazıram x bərabərdir 18 çıxılsın x çıxılsın 4. X atıram sağ tərəfə. Olur x üstə gəl x bərabərdir 18 çıx 4. Yəni 14 2x bərabərdir 14 x də bərabərdir 14 bölü 2 yəni 7. X 7 isə bu ifadədir 7-dir. Onda 4 kvadrat 6 nəyə bərabərdir 7-yə? Deməli sualın cavabı oldu 7. Deyəsiz ki, ay müəllim, niyə belə yazdıq? Bunu daha sadə görüb sizin biləcəyiniz kimi həll etmək üçün yazdım ki, daha rahat bunu işləyə bilərsiniz. Çünki uzun təcrübə göstərir ki, tələbələr bu qaydanı daha yaxşı anlayıb başa düşürlər. Onun üçün mən də bunu bu cür yazdım. Yəni x oldu 7, sualın cavabı da oldu 7. Yəni A bəndə. Bunu bildiksə, gəldim sual növbəti 11-ci suala. Şəkillərlə bağlı, analizlə bağlı bir sualdır. Və yenə də gəlin bu sualı həll edək. Diqqətlə baxın bu hissəyə. Biz demişdik ki, bu tip sual tapmaq üçün baxmalıyıq. Bu xətlərdən hansı ki burada yoxdursa, cavab da olmalıdır. Hansı varsa cavab da olmayacaq. Diqqətlə fikir verin. Bunu həll etmək üçün nə edirəm? Götürürəm bax bunu, çəkirəm bu hissədə. Gəlin çəkək. Diqqətlə fikir verin. Mənim bu xəttim burada yoxdur. O xətti çəkdim. Düzdür. Bu üç bucaqları çəkirəm. Və bu üç bucağı biraz onu düz çəkək. Çünki biz çəkdik. Üç bucağı çəkdik. Bu üç bucağı çəkirəm mən bu yerdən. Əla. Çəkdim üç bucaqları. Məndə alındı, alındı. Belə bir dənə figur. Düzdür. İndi o xətlərin hansı ki burada yoxdursa cavab da olmalıdır. Diqqətlə fikir verirəm bu hissəyə. Mənim indi baxın. Rəngi də heç mi görə bilərsiniz deyə. Mənim bu xəttim 10 üstə burada var da. Niyə cavabda olsun ki? Baxıram A bəndində verilib. Səhvdir D bəndində verilib. Səhvdir qaldı B, Y və S bəndləri. Davam edirəm. Mənim bu xəttim 10 üstə burada var. Niyə cavabda olsun ki? Sildim buradan. O getdi. Səhvdir. Sonra baxıram ki. Qaldı B ilə Y bəndi eyni qayıtda. Mənim bu xəttim yenə də onsuda bu yerdə olduğundan niyə burada verilsin ki səhvdir? Bir dənə cavab vardı Y bəndi. Görürsünüz, variantlar sildim. Bir dənə baxdım. Cavabım alındı. Və yaxud bunu bu cür işləyə bilərsiniz. Bu üsulda var, o üsulda deyimsə, qaranlıq qalmasın. Deyə bilərsiniz ki, mən bu xətlərin hamısını çəkəcəm bu sağ hissədə. Gəlin çəkək. Üst xət, bunu çəkdim. Bu düz xət, çəkdim. Sonra bu diaqonal, çəkdim. Düzdür. Sonra mənim bu diaqonalım, onu da eyni qayıtda biraz gələn xət düz çəkək. Çünki çaşdırmasın siz bu xətlərin bu cür olması. Baxıram, mən bu diaqonalımı çəkdim. Bu diaqonalda buradan çəkdim. Sonra davam edirik. Olmayan xətlər. Bizim aşağı bu xəttimiz burada yoxdur. Bu xəttimiz də burada yoxdur. Və bu xəttimiz də ki, burada yoxdur. Bir dənə də qaldı. Olmayan xətlərdən məncə hamısını çəkdik. İndi baxın, bu qırmızı xətlər ki var. Elə o qırmızı xətlər mənim. Y bəndimdə 10-da verilib. Diqqətlə bas görəcəksiniz. Yəni, sualın cavabı olur Y bənd. Bunu bildiksə, növbəti 12-ci sual. Yenə qeyri-aşkar operatorla bağlı bir sualdır. Gəlin, bu sualı işləyək. Baxıram ki, rəqəmlər cəmi 6, 2, 8, 4-ün cəmindən alınır 20. Mən 20-ni 2-yə bölsəm, 10 alınar. Sonra 2, 2, 4, 4 cəmi 12-dir. 12-ni 2-yə bölsəm, 6 edir. 6, 4, 2, 8. Bunların cəmindən alınır 20. Mən 20-ni 2-yə bölsəm, 10 edir. İndi baxıram ki, 4, 8, 6, 4 bunların cəmindən alınır 22, mən 22-ni böləndə 2-yə alınır 11, yəni A bəndi. Görürsünüz, deməli nə oldu? Rəqəmlərin cəmi 2-yə bölünməliydi ki, bizim sualın cavabı alınsın. Sual 13. Bu sual çox maraqlı bir sualdır, diqqətlə fikir verin. Əvvəlcə bir şey bilməlisiniz ki, içərdəki bu qara dairə hara çıxdı? Çıxdı çöl hissəyə. Onda eyni qayda içərdəki bu qara üç bucaq çıxmalıdır, çöldə olmalıdır bir dənə belə böyük qara rəng üç bucaq. Düzdür, çöldə qara rəng üç bucaq olmalıdırsa C bəndi ağ üç bucaqdır, Y bəndi ağ üç bucaqdır. Bunlar səhvdirlər. Qaldı A, B və D bəndləri.
A, B, D qaldısa bunları buradan silirəm. Və deyirəm ki, çördəki, baxın, bu var ya qara kvadrat. O keçdi içərdə, oldu qara rəngdə. Onda çördəki bu ağ üç bucaqda eyni formada keçib içərdə durmalıdır. İçərdə eyni formada ağ üç bucaq olmalıdır. Burada ağ üç bucaq yoxdur. Burada ağ üç bucaq yoxdur. Bir dənə D bəndində var ağ üç bucaq. Sualın cavabı oldu. D bəndi. Gördünüz, çox sadə olma bunu həll elədik. Və sualın cavabı olur elə D bəndi özü. Sual 14. Yenə ardıcılıqla bağlı bir sualdır. Bu da çox maraqlı bir sualdır. Gəlin bunu işləyək. Baxıram ki, mən 9-dan 1 çıxsam 8 eləyər, 9-dan 2 çıxsam 7 eləyər. 7-dən 1 çıxsam 6, 9-dan 4 çıxsam 5, 8-dən 4 çıxsam 4 eləyər, 4-dən 1 çıxsaq 3 eləyər, 5-dən 3 çıxsaq 2 eləyər. İndi 8, 7, 6, 5, 4, 3 isə 2. Növbəti olmalıdır. Nə? Növbəti olmalıdır 1. Çünki fərqlər bir-biri azalırsa, növbəti sual elə əd olmalıdır ki, fərqindən bir almasın. Baxıram ki, 3-dən 1 çıxanda 2 eləyər. 3-dən 0 çıxanda 3 eləyər. 2-dən 0 çıxanda 2 eləyir. 1-dən 1 çıxanda 0. Amma 2-dən 1 çıxanda 1 elədiyindən sualın qiyməti olmalıdır. 21. Yəni, bu qayda bu sualı işləmək olar. Bunu bildiysə, növbəti rebuslarla bağlı bir sual. İndi diqqətlə fikir verin bu hissəyə. Mən deyirəm ki, diqqətlə baxın bura. Burada var 35, var 27. Düzdür, 35 və 27-nin cəmindən nə alın? 35 və 27-nin cəmindən alınır 50, deməli, 35 və 27. Daha sonra 62. 50 niyə? İkisinin cəmindən oldu. 62. Düzdür. Sonra baxıram. 35 və 48-in cəmindən nə alınır? İkisinin cəmindən alınır. Deməli 83. Onu da yazdım bura. Sonra 48 və 43-ün cəmindən nə alınır? İkisinin cəmindən alınır. 91. Onu da yazdım bura. Və 27 ilə 43-ün cəmindən alınır. Təbii ki, deməli 70. 70 də yazdım bura. İndi diqqətinə baxın. 6-nı 6-nı vuranda 2-yə alınır 12. Alınır. 7-ni vuranda 0-a alınır 0. Alınır. 9-u vuranda 1-ə alınır 9. Alınır. 8-i vuranda 3-ə Y-in qiyməti olmalıdır 24. Deməli Y-imiz oldu 24. Bunu tapdıq. Sonra baxıram indi nəyə? Bu 6 ilə 2-nin cəmindən 8 alınır. Bəli. 8 ilə 3-ün cəmindən 11 alınır. Alınır. 9 ilə 1-in cəmindən 10 alınırsa, 7 ilə 0-ın cəmindən olacaq nə? 7. Deməli, x-imiz də oldu 7. İndi x 7-dir, y 24. Bunların cəmindən alındı 31. Deməli, sualın cavabı C bəndi. Olmuş olur. Yəni, bu qaydada baxıb bu sualı həll eləyə bilərdik. Bunu bildiysə, gəldim növbəti suala. Deyir ki, bu şəkildəki ardıcılıq 4-cü şəkildən başlayıb və ardıcılıq gedib. Deyir ki, ardıcılığı tap. Gör, hansı tür gedməli. Baxıram ki, 4-dən başlayıb. Düzdür. 4-dən başlayıbsa, mən əvvəlcə. Baxın, buradakı bu xətt ki var. O xətti atıram çöl hissəyə. Alınır, baxın, belə bir şəkil. Düzdür. Bu alındı. Yəni, əvvəlcə 4-dən başlamışdı. Sonra alındı 2. İndi, ikinci şəkili yazdıqdan sonra, baxıram nəyə? 2-dən sonra, baxın, bu şəkildəki, bu şəkildəki. Mən bu xətti buradan götürüb, atıram bu hissəyə. Yəni, bu xətti buradan sildim, atdım bu hissəyə. Məndə alındı bu cür bir şəkil. Düzdür. Yəni, alındı 5. 5-dən sonra. Mən neyinirəm? Bu şəkildəki, bu yuxarı hissədəki xətt ki var, bunu götürüb buradan atıram bu sağ hissəyə və yaxşı qaydada alınır məndə, baxın bu 3-də şəkil, yəni alınır 3 və sonra 3-dən sonra, deməli, neyinirəm? 3-dən sonra götürürəm buradan, deməli, bu xətti buradan silirəm, atıram bu sağ hissəyə, eyni məntiqlə alınır nə? 1. Bu qədər sadə. Azlıq oldu nə?
4, 2, 5, 3, 1. Yəni D bəndi görürsünüz. Əvvəlcə aşağı orta xətti, sonra aşağı sol xətti, sonra yuxarı orta, yuxarı sol xətlərin yerini dəyişirəm və ardıcıllığımız alınır. Bu qaydada baxıb bunu həll edə bilərsiniz. Sualın cavabı alınacaq. Sual 17. Rebuslarla bağlı çox qəşəng bir sualdır, maraqlı bir sualdır. Diqqətlə fikir verin. 5 ilə 4-ün hasilinin yarısını çədir. 5 vur 4, 20-dir. Yarısı 10. İkisinin ortasına yazıldı 10. Düzdür. Sonra. Baxıram nəyə? 4 vuraq 8, 32-dir. Çədir yarısı 16. İkisinin ortasına baxın, yazıldı 10. 16 daha doğrusu. Bundan da razıyıq. Sonra. 6 vur 8, 48-dir. Yarısını çədir, bəs 24-dür. Baxın, 6 və 8-in ortasına yazıldı 24. İndi baxıram, 6 vuraq 5, 30-dur. 30-un yarısı 15-dir. İkisinin ortasına yazıldı 15. Hər şey doğrudur. 10 vuraq 3, 30-dur. Yenə yarısı 15-dir, 15-dir yazıldı bura. Artıq gəldik L və K-ya. İndi baxıram, 3 vuraq 6, 18-dir. Yarısı 9 olmalıdırsa, 3 və 6 ortasında el yazılıb. Deməli, el olmalıdır 9. Elə 9-u yazdım və 5 vur 8, 40-dırsa, 40-ın yarısı 20-dırsa, ortasında yazılıb K. Deməli, K-da olmalıdır 20. K-da olmalıdır 20. İndi 20 vur 9-da neçə alınır? 180. Elə cavabı var? Təbii ki, var. Sualın cavabı D bəndi olmuş oldu. Bunu bildiksə, gəldim növbəti şifrə sualına. Deyir ki, bu sualın yerində hansı hərflər yazılmalıdır ki, o verilən şifrə, nöqtə və xətlər alınsın. Diqqətlə fikir verin bu hissəyə. Mən deyə bilərəm ki, açıq aydın. Mənim şifrəm. Baxın, axır xətti deyə şifrənin sonluğu ə ilə bitə bilər. Yox, çünki ə iki nöqtədir, sonluqda ə gələ bilməz. Sonluqda ə gələ bilməzsə, ə ilə başlayan A bəndini buradan sildim. Düzdür. Şifrənin sonluğu İ ilə bitə bilməz. Çünki İ-nin sonluğu qutarır nöqtəyindən, amma sonluqda xətti. Sonluq İ ilə bitə bilməz deyə bu İ də buradan silindi. C bəndi də səhvdir. Düzdür. Yaxşı. Bəs baxa bilərəm ki, şifrə nə ilə başlaya bilər və başlaya bilməz. Baxıram ki, şifrə D ilə başlaya bilərmi? Baxıram, olar. Çünki burada var. Şifrə S ilə başlaya bilər. Bəli, çünki bu məndə, baxın, burada var. Başlaya bilər. Yaxşı. Əlimdə qaldı D, B və Y bəndlər. Gəlin, D bəndi yoxda görə difəs alınırmı? Məndə D nədir? Bu. Yazdım bura D-ni. Düzdür. Məndə F nədir? Nöqtə, xət-xət nöqtə. Baxıram ki, burada elə bir şey yoxdur. Onun üçün D bəndi səhv çıxır. Burada qalır B və Y bəndi. Gəlin, Y bəndi yoxdur. Çünki sualın cavabı B bəndidir. B bəndini axırda baxarıq. Gəlin, Y bəndi səhv çıxardaq sonra. Baxıram, D bəndi burada verilsə ilə əgər növbəti gəlməlidir R. R məndə xət nöqtə xətdir, amma burada elə bir şey yoxdur. Onun üçün yenə Y bəndi səhvdir, bir dənə B bəndi qalır. Gəlin, mən sizə B bəndinin düz olduğunu sübut edeyim. Diqqətlə fikir verin B bəndinə. Yazıb sirəs, düzdür. S məndə buradadır, S məndə buradadır. R məndə budur, R məndə budur. Ə məndə 2 nöqtədir, Ə məndə 2 nöqtədir. S məndə budur, o da elə burada verilib. Hər şey doğrudur, sualın cavabı olur B bəndi. Bunu bildiksə, növbəti şəklin analizlə bağlı bir sual. Diqqətlə fikir verin, bu da çox rahat suallardan biridir. Baxmalıyam ki, mən burada elə bir cavab olmalıdır ki, mənə cavabım alınsın. Bunu həll eləmək üçün istəyirəm ki, bunların kodlarını yazın. Və kodlara uyğun, mən bunları həll eləyim. Kodlar üsuluna gəldikdə isə, mən demişdim ki, kodlar üsulu bunları həll eləmək üçün ən rahat suallardan biridir. Gəlin, diqqətlə baxaq, görək, R-in kodu nədir? Bu R-dən iki dənə xət çıxır, biri gəlir M-ə. M-dən üç dənə xət çıxır deyə bura yazdım 3, R-in o biri qonşusu N-di, N-dən dörd dənə xət çıxır deyə bura yazdım 4. Deməli, R-in kodu oldu 3-4. Davam edirəm. Baxıram M-ə. M-dən üç dənə xət çıxır, üç dənə nöqtə qoydum. M-in birinci qonşusu R-di, R-dən iki dənə xət çıxır. Bura 2 yazdım. M-in qonşusu L-di.
L'dən çıxır 4 dənə xətt. Bura 4 yazdım. M-in qonşusu P-dir. P-dən çıxdı 3 dənə xətt. Bura 3 yazdım. Oldu 2, 4, 3. Sonra devam edirəm. Baxıram N-ə. N-dən, yəni N-dan 4 dənə xətt çıxır. Kodu 4 rəqəmli olmalıdır. Gəlir K-ya. K-dan 2 dənə xətt çıxır. N-dən gəldi L-ə. L-dən 4 dənə xətt çıxdı. N-dən gəldi P-yə. P-dən 3 dənə xətt çıxdı. N-dən gəldi R-ə. R-dən 2 dənə xətt çıxdı. Bu da oldu N-in kodu. Gəlirəm K-ya, yuxarıdakı K-ya. K-dan 2 dənə xətt çıxır. K-nın qonşusu N-dir. N-dən çıxır 4 dənə xətt. K-nın qonşusu L-dir. L-dən çıxdı 4 dənə xətt. Burada var L. L-dən 4 dənə xətt çıxır. L-in qonşusu K-dır. K-dan 2 dənə xətt çıxır. L-in qonşusu N-dir. N-dən 4 dənə xətt çıxır. L-in qonşusu P-dir. P-dən 3 dənə xətt çıxır. L-in qonşusu M-dir. M-dən 3 dənə xətt çıxır. Hamısını yazdım. Bir dənə qaldı P. P-nin koduna baxıram. 3 dənə xətt çıxır P-dən. Gəlir L-ə. L-dən 4 dənə xətt çıxır. Gəlir N-ə. N-dən 4 dənə xətt çıxır. Gəlir M-ə. M-dən 3 dənə xətt çıxır. Bütün kodları yazdım və baxıram ki, bütün kodlar fərqlidir. Yəni mən artıq X-dən Y-in kodunu tapsam, mənə o biri topların nə olduğu maraqlı deyil. Mən artıq sualın cavabını tapacağam. Baxıram ki, X-in kodu nədir? X-dən gəldi, baxın, bu topa. Həmən topdan 1, 2, 3 dənə xətt çıxır. X-dən gəldi buradakı topa. Həmən topdan 1, 2, 3, 4 dənə xətt çıxır. X-dən gəldi bu topa. Buradan 2 dənə xətt çıxdı. X-dən gəldi buradakı topa. Bundan 2 dənə xətt çıxdı. X-in kodu oldu 3, 4, 2, 2. İndi baxıram ki, X-in kodu 3, 4, 2, 2 isə elə kod məndə harda var? Baxıram ki, burada 3, 4, 2, 2 yerlər dəyişsə də rəqəmlər eyni rəqəmlərdir. Onda X olmalıdır avtomatik. N, X-ə N-i yazdım. Baxıram Y-ə. Y-dən gedir bura və məndə N-ə. Y-dən gəlir bura. Buradan çıxdı 4 dənə xət. Y-dən gəldi N-ə. N-dən çıxdı 4 dənə xət. Y-in kodu oldu 4, 4. 4, 4 məndə buradadır deyə. Y-də məndə olmalıdır K. Deməli, X N-dir, Y K. Belə cavab bir dənə variant da var. O da C bəndir. Yenə edirəm, mən tapa bilərdim ha burada. Buranı, buranı, buranı. Amma mənasız da vaxt gedir. Bir dənə tapdım X ilə Y-i, cavab oldu N və K. Bunun daha qısa həlli ola bilər. Məntiqlə düşünsəz tapa bilərsiniz, amma tapmayanda da bu həlli yolu sizləri çıxış yolu göstərəcək. Çünki bunun daha böyük bağlantılarını bu yoldan çox rahat həll eləyə bilərsiniz. Bunu bildiksə, sual 20. Çox maraqlı, çox-çox maraqlı bir riyazi əməl sualıdır. Diqqətlə fikir verin bu hissəyə. Mən fikir verirəm ki, deyir ki, tap B kvadrat 2-ni. Bu tapmaq üçün əvvəlcə B tapılmalıdır. Onun üçün düşünün ki, burada bu məndə yoxdur. O tutaq ki, məndə yoxdur. Gəlin əvvəlcə bu hissəyə tapaq. Bu işarə məndə buradadır. Düzdür, işarənin solunda 18 çıx B var. Burada solda A var. Deməli, A bərabərdir. 18 çıxılsın B-yə. Və işarənin sağı B elə B-dir. Düzdür. Onda mən bu ifadə yerinə A-nın yerinə yazacağım. 18 çıx B. Yazıram A-nın yerinə 18 çıx B. B elə B-dir. Üstə qəl 2B. Çıx 3 də var. Bərabərdir nəyə? 20-yə. Onda buradan alınır ki, 18 çıx 3, yəni 15. Mənfi B üstə qəl 2B. Yəni B bərabərdir 20-yə. Düzdür. Onda burada məlumdur ki, B bərabərdir. 20 çıxaq. 15, yəni 5. Bizdə B-nin qiyməti 5 olubsa, bu B bərabərdir 5 sualın cavabı deyil. Elə kobud səhv eləməyin. Biz sadəcə B-ni 5 tapdıq. B məndə 5 olubsa, B məndə 5 olubsa. Onda mən bu B-yi 5 yazacağım və sualı tapacağım. B məndə 5 olubsa, qoyuram baxın burada yerinə. İşarənin solunda var 5, solunda var A. Deməli, A olmalıdır 5. Sağında var 2, sağında var B. Deməli, B olmalıdır 2. Qoyun yerinə həlləyin. 5 üstə qəl 2 vıraq 2, çıx 3. Yəni, 6. 6 olsa sualın cavabı, deməli, bu da olmalıdır 6. Deməli, sualın cavabı B bəndə olmalıdır. 5 yox, çünki o 5 B-nin qiyməti idi. Amma sualın cavabı oldu 6. Bunu bildiksə, gəldiyi sual 21-ə, növbəti qeyri-aşkar operator suala. Baxıram ki, bu 69 3-ə bölünür. 69 bölü 3-dən alınır 23. 23-dən bir dənə 4 çıxsam,
19 anlar. O tart havadan geldi, özümüz yazdık. Sonra baxıram ki 12'ni 3'e bölsəm alınır 4. 4'dan yine 4 çıxsam alınır buradaki 0. Sonra 36'ını 4'e bölsəm alınır 9. 9'dan yine 4 çıxsam 5 alınır. Və ən sonda 35 bölək 5'dən alınır 7. Mən 7'dən 4 çıxsam alınır 3. Deməli, sualın cavabı 3 oldu. Sualın cavabı oldu. E, bəndi. Yəni ki, 3. Bunu da bildiksə, gəldik növbəti sualların izahına. Çox-çox maraqlı bir sualdır. Çox tələbənin səhv yazdığı bir sualdır. Çünki asan sual hesab olmur. Əslində, izahını deyəndən sonra bunu hamı deyir ki, müəllim çox rahat imiş, amma izah olunmamışdan əvvəl çox tələbə bunu səhv edir. Diqqətlə fikir verin. Məndə burada balaca dairə var. Böyüdü oldu böyük bir dairə. Böyük dairə kiçildi. Böyük dairə kiçildi. Kiçik dairələr böyüdü. Deməli nə olmalıdır? Böyük dairə kiçilməlidir, kiçik dairə böyüməlidir. Amma quruluş eyni olmalıdır. Düzdür? İndi baxıram ki, mən böyük dairəm kiçilməlidir, olmalıdır balaca. Kiçik dairəm isə böyüməlidir, olmalıdır böyük. Böyük dairəm yenə kiçilməlidir, olmalıdır balaca. Balaca dairəm böyüməlidir, balaca dairəm böyüməlidir. Mənim belə cavabım harada var? Baxıram, B bəndi biraz əyridir. C bəndində aşağı isə biraz çarpaz olmalıdır, düz verilib. Səhvdir, D bəndi ümumiyyətli səhvdir. Burada 4 dənə variant var mı? 4 dənə variant var. A, 5-ci variant da ki, yoxdur, 10 səhvdir. Sualın cavabı olsa da A bəndi çıxır. Çünki, baxın, eyni quruluş bizdə bir dənə A bəndində verilib deyə sualın cavabı oldu A bəndi. Bunu da bildiksə, gəldik sualı 23-ə. Diqqətlə fikir verin, bu da çox maraqlı ağırcılıq sualıdır. Mən baxıram ki, 1 ilə 0-ın cəmi 1-dir. 2 ilə 2-nin cəmi 4-dür. 6 və 3-ün cəmi 9-dur. 2, 6, 8-in cəmi 16-dır. Baxıram, bu ədədlər nələrdir? Buradakı 1, 1-in kvadratı deməkdir. 4, 2-nin kvadratı deməkdir. 9, 3-ün kvadratı deməkdir. 16, 4-ün kvadratı deməkdir. Onda növbəti gəlməlidir 5-in kvadratı. Bəs 5-in kvadratı nəyə bərabərdir? 25-ə. Yəni, sual elə cavab olmalıdır ki, rəqəmlərin cəmi olsun 25. Baxıram ki, 8, 6, 9. Bunların cəmindən alınır 23. Səhvdir. 6, 9, 8. Bunun cəmində 23-dür. 7, 8, 9. Bunun cəmi 24-dür. 9, 9, 8. Bunun cəmi 26-dır. B bəndinə baxsam, 8, 9, 8. Bunun cəmindən alınır 25. Deməli, sualın cavabı B bəndi olacaq. Yəni, bu da çox rahat suallardan biri hesab oluna bilərdi. Bunu bildiksə, gəldiyin növbəti sualına. Çətin sualda boynuma alıram, amma bunu da tapa bilərdir. Diqqətlə fikir verin. Deyir, sual tap, düzdür. Mən bu ikisindən tapacam burada verilən 39-u. Buradakı 8 və 9-dan tapacam burada verilən 89-u. İndi diqqətlə fikir verin. Mən bu 3-ü bu 9-a vuracam. 3 vuraq 9. Üstə gəl 3, üstə gəl 9. Alındı 39. Həmin 39 məndə, baxın, burada verilib. Düzdür. Sonra yenə, mən bu 8-i vuracam bu 9-a. 8 vur 9, üstə gəl 8, üstə gəl 9. Alınır 89, o da məndə burada verilib. İndi bu məntiqlə baxsaq, Sualın yerində təbii ki, 7 olmalıdır ki, mən 7-ni 7-yə vurub, üstə 7, üstə gəl 7 gələndə, alınsın nə? 63, o da məndə burada verilsin. Yəni, sualın yerində mütləq 7 yazılmalıdır. Düzdür, sualın yerində 7 yazılmalıdırsa, sualın cavabı olmalıdır C bənd. Deyəsə ki, məlum 7-lərini tapdıq yaxşı, gəlin onu da sizə göstərim. Deyək ki, bu sual x-dir, yazıram 7 vur x, üstə gəl 7, üstə gəl x bərabərdir 63-ə. Onda olur 8x, üstə gəl 7 bərabərdir 63. 8x bərabərdir 56, x də bərabərdir 7. Düzdür, bu qayda həlləyib, tapa bilərdiniz ki, sualın cavabı da C bəndi 7 olmalıdır. Bunu bildiksə, gəldik sual 25-ə.
çox maraqlı suallardan biridir. Diqqətlə fikirləyin. Əvvəlcə baxıram ki, yuxarıda ağdır, qaradır. Ağdır, növbət olmalıdır, qara üç bıçaq. Bir dənə D bəndində ağ üç bıçaqdır, D bəndində səhvdir. Baxıram çöldəki qara və ağ dairələrə. 4 dənə ağ dairə var. Bir dənəsi qaraldı. Oldu bu cür. İkincisi qaraldı. Oldu bu cür. İndi üçüncüsü qara olmalıdır, olmalıdır. 3 dənə bu qaydada qara. Baxıram A bəndində qaralar uyğun deyil. Səhvdir. C bəndində qaralar uyğun deyil, amma E-də və B-də uyğundur qaraların quruluşu. Qaraları bildiksə, qaraları bildiksə. İndi baxıram içərinin ağ deməli üç bucaqlar ağ kvadratlarına. İndi ağ burdan marker götürüm mən bir dənə. Səbirli olun. Deməli belə. İndi baxıram ki, burada 4 dənə qara var. Düzdür? O 4 dənə qaradan biri ağardı. Oldu bu cür ağ. İkincisi yanındakı ağardı bu qaydada. Oldu ağ. İndi aşağıdakı bura ağarmalıdır. Olmalıdır bu cür bir dənə cavab. O cavab baxıram ki, məndə harda var? Baxıram B bəndində. B bəndində yoxdur, bir dənə Y bəndində var. Sualın cavabı oldu nə? Y bəndi gördünüz. Bu cür bunu həll eləyə bilərdim. Bunu bildiksə, gəlirəm növbəti sual 26-ya. Sual 26-ya diqqətlə fikir verin. Növbəti şifrə ilə bağlı bir sualdır. Sual deməli, nə olmalıdır bu sualı? Deməli, bu sualda baxırıq ki, gəldi növbəti sualımızın izahına indi. Bu suala baxanda bizə məlum olur ki, bu da şifrə ilə bağlı bir sualdır. Bunun həlli üçün bir çox üsullar var. Gəlin sizə bunu əvvəlcə birinci həlli üsulunu deyim, sonra isə bunun sizə şifahi həlli üsulunu deyəcəm. Diqqətlə fikir verin, bunun həlli üçün biz sizə demişdik ki, əvvəlcə bunun üstün nömrəliyik. Gəl nömrəliyik. 1, 2, bu rəngində yaşmadan yaxşı, çünki belə görə bilməyəsiniz. A, 1, 2, 3, 4, 5 və 6. Düzdür. Üstün nömrələrik. İndi baxıram ki, məndə burada M var. M nədir? M 4-dür. A 3-dür. L 2-dir. Burada onsuz da yazılıb. Məndə Ə. Bu Ə 1 olanda o birisi Ə 5 olur. Və əksinə birinci Ə 5 olanda axırıncı Ə 1 olur. Bunu yazdım. T isə 6-dır. İndi aşağıya eyni qaydada yenə elə 2 yazıram. A-ya 3, M-ə 4 yazıram. Bir dənə bildim ki, əllərin yeri dəyişir. Birinci ə 1 olanda o biri ə 5 olur və yaxud da əksinə. Bunları yazdıq. Bunu yazdıqsa məndə 2 dənə kod alındı. Birinci kodumuz 4, 3, 2, 1, 6, 5-dir. İkinci kod isə 4, 3, 2, 5, 6 və 1-dir. İndi bunları buradan silirəm hamısını. Bunları hamısını buradan sildim. Hamısını sildim. Baxıram aşağı hissəyə. Üstün düzək 1, 2, 3, 4, 5 və 6. İndi baxıram ki, məndə burada 4 var, 4 A-dır. 3 var, 3 H-dır. 2 var, 2 A-dır. 1 var, 1 N-dir. 6 G-dir, 5 G-dir. A-nı belə bir sözü. Aham, G, G. O məndə 1-də var. Və bu şifrəyə baxıram indi. 4 A-dır. 3 H-dır. 2 A-dır. 5 G-dir, 6 G-dir. 1 isə N-dir. Alındı aha, g, g, n. O da 2-də var. Sualın cavabı, yəni B bəndi. 1 və 2 olur. Amma bunu mən sizə daha qısa həllin deyə bilərəm ki, bir dənə hissəyə baxıb sualın cavabını çıxarda bilərəm. Bu həlli sualdır, bunu bildik. Ən qısa həlli deyirəm. Üçüncü bu A ki var, məndə burada verilən A. O üçüncü yerdən, yəni A üçüncü yerdən hara gəldi? Gəldi, durdu ikinci yerdə. Düzdür. Onda üçüncü hərif H. Gəlib durmalıdır. İkinci yerdə ikinci hərf H olmalıdır. İkinci hərf H olmalıdırsa baxıram. İkinci hərf H deyil, ikinci H deyil. Bu da H deyil ama burada H və H. Yəni 1 ilə 2 yenə doğrudur. Sualın cavabı bu cür də baxsaydıq, yenə B bəndi olardı. Bunu bildiksə, gəldi artıq yavaş yavaş sana yaxınlaşırıq. Bu sual çox maraqlı bir sualdır. Bayaq biz bu sualdan bir dənə oxşarını işləmişdik və yenə gəlin biz bu sualdan bir dənə də oxşarını işləyək. Diqqətlə fikir verin. Neyinləyək? Götürək yazaq burada verilənləri yerinə. Yazıram burada verilənləri yerinə. Baxıram ki. İşarə məndə buradadır. A-ya 2, B-ya 3 qoyuram. B-ya 3 qoydum.
B'ye 3, A'ya 2, A'ya 2'ni koydum. Yine A2, B3'ü koydum. Düzdür. Mende alınır belə bir ifadə. Alınır 2 vurulsun. Mötərizdə A, ulduz, B. Daha doğrusu gəlin bunu belə yazan yaxşısı. 2 ulduz 3 kimi yazaq. 2 ulduz 3. Üstə gəl. 6 vur 3. 18 çıxılsın. 3 vurulsun. İndi 2, daha doğrusu 3 ulduz 2 alınır. Üstə gəlinsin. 2 bərabərdir. 3 vur 2 vur 3. Yəni 18'e. Düzdür. Mənim de belə bir ifadə alındı. İndi isə. Tapmaq istəyirəm. Baxın, burada verilən bu var ha. 3 ulduz 2. İndi tapmaq istəyirəm. 3 ulduz 2'ni. Hər şeyi bir daha burada məsləcəm. Dikkatle fikir verin. Tapma ile indi bu 3 ulduz 2'ni. Mən bunu koyanda yine burada yerinden ne olur? İşarənin solunda 3, sağında 2 var da. Onda A'ya 3, B'ye 2 yazsam. Onda bu B olmalıdır. 2, bu B, 2, bu A, 3, A, 3. İndi 3 vur 2. Yani olur ne? Olur 2 vurulsun. 3 ulduz 2. Üstə gəl 6 vur 2. 12 çıxılsın. 3 vurulsun. 2 ulduz 3. Xətti buradan silə çaşdırmasın sizi. Üstə gəlinsin. A. Yəni 3 bərabərdir. Yenə 18'e. Pisa. Bunu yazdısa gerisi çox rahatdır. Çünki. İndi mən bunu yazmaq üçün deyəcəm ki. Məndəki bu 2 ulduz 3-2 var. Bu. Deyəcəm ki 2 ulduz 3. X'dir həll eləmək üçün. Bu 3 ulduz 2'ler ki var. Buradaki 3 ulduz 2'ler. Ona da deyəcəm ki Y'dir. Düzdür. Onda 2 ulduz 3'ler haradasa yerine X yazıram. O birileri yazıram Y'i. Yəni. Bunların yerine X yazıram. Bunların yerine Y yazıram. Düzdür. Mende alınır belə bir ifadə. Buradan yazdım ifadəni. 2 kız üstte gel 18 çıxılsın 3 y üstte gel 2 beraberdi 18'e ve 2 y üstte gel 12 çıxılsın 3 kız üstte gel 3 beraberdi 18'e. Mende alındı belə bir sistem tənlik. Düzdür. Onda bütün bu yuxarıları buradan siləcəm. Və başlayacağım bu sistem tənliyi həll eləməyə. Yazıram buradan. 2 kız çıxılsın 3 y. Bərabər. İndi bu 18 ve 2'nin cəmi 20'dir. 18'dan 20'ni çıxanda kalır mənfi 2 burada. Aşağı hissəyə baxanda 2 y çıx 3 x bərabərdir nəyə? 18 üstü gəl 3 15'dir. 18'dan çıxanda kalır 3. Bu da oldu 3. Yine aşağı listende buradan silirəm. Çaşdırmasın sizi. Alındı yuxarıda kimi. Sadə bir dənə sistem tənlik. Bunu həll eləmək üçün. Aşağını vuracağım 3'e. Yuxarını vuracağım 2'ye. Bunu vuranda yuxarını bütün 2'ye vururam. Olur deməli belə bir şey. 4x çıxılsın 6y bərabərdir. Mənfi 4. Və aşağıda 3'e vururam hamısını. 6y çıxılsın 9x bərabərdir 9. Bunu da yazdıq. Düzdür. İndi mən bunları bu verilən tapdığım hissəni toplasam tərəf-tərəfə. Gəl toplayaq. 4x çıx 6y üstə gəlinsin 6y çıx 9x bərabərdir mənfi 4. Üstə gəl 9. Buradan 6y-lər ixtisar getdi. 4x çıx 9x. Yəni mənfi 5x bərabərdir. Mənfi 4 üstə qalır 9. Yəni 5'e. Onda burada məlum ki, x bərabərdir. 5 bölünsün mənfi 5. Yəni mənfi 1'e. X'in qiyməti oldu mənfi 1. X mənfi 1 olduysa, onda mənim bu x da olmalıdır mənfi 1? Olmalıdır. Yəni 2 ulduz 3 bərabərdir mənfi 1'e. Bizə deyir, nəyi tap? 2 ulduz 3 tap da cavab olmalıdır nə? Mənfi 1. Yəni Y bəndi gördünüz. Uzun həlli geçsə də, bu qaydada bu tip sualların bütün hamısı həll olunur. Hamısını bu qaydada həll eləyə bilərsiniz. Bunu bildiysə, gəldik sual 28'e. Çox rahat bir qeyri-aşkar operatordur. Mən fikir verirəm ki,
Burada məndə verilən sol tərəfki var. Hamısı ikiyə bölünür. Və mən bu sağ tərəfin hamısını ikiyə vurub, toplasam bunları, görək məndə nə olar? 6-nı 2-yə böldüm. 3 elədi, 19-u 2-yə vurdum, 38 elədi. Bunların cəmindən 41 alınır. 4-ü 2-yə böldüm, 2 elədi, 7-ni 2-yə vurdum, 14 elədi. Cəmindən 16 alınır. 8-i 2-yə böldüm, 4-dü, 5-i 2-yə vurdum, 10-dü. Cəmindən yenə 14 alındı. Və 12-ni 2-yə böldüm, 6-dı. 11-i 2-yə vurdum, 22-di. Bunların cəmindən alınır 28. Deməli, nə oldu? Bu sualın cavabı oldu. B bəndi 28. Bunu bildiksə, gəldik 29-cu sıralarla bağlı bir suala. Diqqətlə fikir verin. Mən əvvəlcə bunu 5-5 böləcəm. Baxın, buradan ayırdım. Buradan ayırdım. Buradan böldüm və buradan böldüm. Diqqətlə fikir verin. P, G, R, S, T. Mən buradakı T-ni silib yerinə yazdım U-nu. Təbii ki, burada R olmalıdır. Çünki P, G, R, S, U. Bu T-ni buradan sildik. Yerinə bir dənə U yazdıq. Sonra bu S-i də buradan sildik. Yerinə bir dənə də U yazdıq. Sonra buradan R-i sildik. Yerinə U yazdıq. Təbii ki, sonluqda U olmalıdır. Baxın, diqqətlə indi. P, G. İndi baxın. P, G, R, S, T. T-ni sildik. Oldu U. P, G, R, S, U. S-i sildik, oldu U. P, G, R, U, U. R-i sildik, oldu P, G, U, U, U. Bir dənə də olsaydı G buradan silinərdi, olardı P, U, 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 U olardı. O, bizə lazım deyil onsa. Deyir, nə edəb xət olanları? R və U. Yəni, RU. Elə cavab bir dənə A bəndində var. Sualın cavabı oldu nə? A bəndi RU. Bunu bildiksə, sual 30-a ən son suala gəldik. Çox maraqlı suallardan biridir. Diqqətlə fikir verin bu hissəyə. Görək nə olmalıdır. Mən baxıram ki, A-nın qiyməti 360-dır, B-nin qiyməti 80-dir, C 72-dir, M 240-dır, P 3-dür, K sualdır. Deyir ki, eyni qayda tap görək, buradakı qiymətlər haradan çıxar. Baxıram əvvəlcə A-ya. A-nın figuru nədir? Kvadrat. Düzdür. A-nın qonşuları bəs nədir? A-nın birinci qonşusu M-dir, o biri qonşusu K-dır, o biri qonşusu B-dir, o biri qonşusu C-dir. M-in 3 dənə bucağı var. Baxın, 3 bucaqdır. K-nın 5 dənə bucağı var, B-nin 6 dənə bucağı var, S-nin 4 dənə bucağı var. Düzdür. İndi mən baxıram ki, bu A-nın qonşularının bucaqlarını bir-birinə vursam, yəni 3-ü vursam 5-ə, vursam 4-ə, vursam 6-yə, neçə eləyər? Eləyər təbii ki, təbii ki. Deməli, 360. 13-ün A-nın qiyməti oldu 360. Düzdür. Deməli, nədir məsələ? Figurların qonşularının bucaqları hasili həmən figurun qiymətini bilir. A oldu 360. A-nı tapdıq. A doğrudur. Hər şeyi buradan sildim. Eyni məntiqlə, baxıram, B-nin qonşuları kimdir? A-dır, S-dir. Və K-dır. K-nın 5 dənə bucağı var, S-nin 4, A-nın 4. Baxıram ki, B-nin qonşuları 5, 4, 4-dür. Vursam bir-birinə 80 alınlar. Doğrudur. Bu məntiqlə hamısı doğru çıxır. Gəlin görək bəs yaxşı, buradakı K nədir? K-nın qonşuları kimdir? Biri M-dir, biri A-dır, biri də ki B-dir. M-in 3 dənə bucağı var, A-nın 4 dənə bucağı var, B-nin 6 dənə bucağı var. İndi baxıram ki, K-nın qonşuları 3, 4 və 6 bucaqlılardır. Mən 3-ü vursam 4-ə, vursam 6-ya, K-nın qiyməti olur nə? 72. Düzdür. Deməli, sualın cavabı olur 72. Yəni, belə tip suallar da sizə qəbulda düşə bilər. Əziz tələbələr, mən sizə sualların hamısını izah elədim və inanıram ki, hamınızda artıq bu suallar alındı və inanıram ki, artıq hamınız əvvəlki mövzuları təkrarladınız. Və yenə də növbəti həftələrdə belə sınaqlar olacaq ki, əvvəlki yaddan çıxan sual tiplərini də yenə fikir edir. Yaxşı əziz tələbələr, bu izah bu qədər. Növbəti həftədə görüşürüz. Sağ olun, salamat qalın.